Hər kəs salam olsun dostlar. Bu günləri lobi də geyimə baxını göstərəcəm sizə. Yəni istədiyiniz geyimi, silahı hələ bizə quta bilərsiz lobidə. Dostlar, siz necə eləyəcəyi? Birinci plan var, eklan bölməsi. Bunu bilmirsinizsə bura almağı. Gördünüz kimi üstünə sıxdım, saxladım, dostlar. Onaylayıya basdım, yoxa çıxdı. Onda bir də yox eləyirəm. Gəlirsiz burada sağ tərəfdə bu üçbucaq kimi bir şey var. Basırsınız. Sonra klan üstünə sıxıb saxlayırsınız. Onaylayıya basırsınız. Gördünüz kimi sağ altdə görsənir. 2 dənə burda qoymaq olar dostlar. Birdə shopa basırsınız. Shopda sağ tərəfdə var. 1-ci clan sonra test shopa basırsınız, ikisini aylandı. Amma əslində 1-ci clana basırsınız. Gördüyünüz kimi dostlar, açıldı. İndi clandan bir dənə çıxış edirsiniz. Hop. Ürəyiniz hansı seti istəyirsə, gəlirsiniz. Gördüyünüz kimi, vid hansı silahınızdır, nə istəyirsiniz eləyə bilərsiniz burada. Bir alışdıraq bax hələ ən yaxşısı. Məncə bu set daha yaxşıdır. Ləzət eləyir bu set. Bax hələ burada TDM-ci, GC-ci, əcəsin TD-də gəldiklər var. Ya. Baxsa bu idi. Eləmirəm hə, bunu taxdıq maskalardan. Yəni hə, bu elə taxılıbdı sifətimdə onu taxaq. Bura proyoj var da taxaq, proyoj var da taxaq. Ən yaxşısı hansıdır? Bu yaxşıdır, bir də bu normaldır. Bunu taxaq. Kasq, kasq hansını taxaq? Birini taxaq. Sonra çantada anbardı çantası bunu taxaq. Bu da yaxşı bir sistemənə. Ənəsi dostlar, sağ olun, sağ olun, haq qalmın dostlar, like və abunə olmağı yaddan çıxartmayın. İnşallah videonu bəyənərsiz. Ego Rockin'də kanalına abunə olmağı yaddan çıxartmayın. Onu da sağ tərəfdə qoyacam. Sağ, digər solda bilmirəm. Bir də Ego Tavan var, bizim dostumuz da Nicat. Niqon Hasanovun kanalına abunə olmağı yaddan çıxartmayın. Yaxşı dostlar, sağ olun, salamlar.